Azərbaycan prezidenti, Silahlı Qüvvələrin ali başkomandanı İlham Əliyev Bakı metropoliteninin yeni stansiyasına Zəfər günü münasibəti ilə 8 Noyabr adı verilməsi təşəbbüsü ilə çıxış edib. Nazirlər kabinetinin bununla bağlı qərarında deyilir: "Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin ali başkomandanı İlham Əliyevin təşəbbüsünə əsasən Bakı metropoliteninin Nəsimi rayonu, Ceyhun Səlimov küçəsi, 1065-ci məhəllə ünvanında yerləşən yeni stansiyası 8 Noyabr adlandırılsın."